Azərbaycan mütləq qələbə qazanıb, ərazi bütövlüyünü təmin edib. İndi bəzi siyasətçilər, politoloqlar sülh məramllarla əlaqədar müəyyən fikirləri irəli sürürlər. Amma bu prosesin uzun çəkəcəyini düşünmürəm. Sülh məramllar bölgədən gedəcəklər. Bunu deputat Vahid Əhmədov Prezident İlham Əliyevin Hakim Yeni Azərbaycan Partiyasının martın 5-də keçirilən 7-ci qurultayında Qarabağ müzakirəsi ilə bağlı şərh edərkən deyib: Vahid Əhmədov hesab edir ki, hökumətin qarşısında hazırda bir məsələ var. Ermənistanın Azərbaycanın ərazi bütövlüyünü tanımasına çalışmaq lazımdır. Bu məsələ həll olunana qədər Ermənistanla hər hansı iqtisadi əlaqələr qurulmamalıdır. Onsuz da Ermənistanda siyasi vəziyyət çox gərgin dir. Siyasi mübarizə gedir. Hələ necə nəticələnəcəyi məlum deyil. Rusiya və Qərbün dəstək verdiyi tərəflər arasında mübarizə davam edir. Vəziyyət o həddədədir ki, baş nazir Nikol Paşin ya mitinqlərdə özü iştirak edir, amma hələlik siyasi qərarlar qəbul edilməyib. Vahid Əhmədov Dağlıq Qarabağla bağlı indiki vəziyyəti çox yüksək qiymətləndirdiyini bildirir. Bizim hazırda ilkin vəzifəmiz işğaldan azad etdiyimiz əraziləri bərpa etməkdir. Onun dediyinə görə Azərbaycan, Türkiyə, Pakistan hərbi əməkdaşlığı daha da möhkəmləndirilməlidir. Bu dövlətlərlə əməkdaşlığın dərinləşməsi müstəqilliyimizin garantıdır. Təhlükəsizlik məsələləri üzrə ekspert İlham İsmailov isə bildirib ki, biz qələbə qazansaq da hələlik tam qələbə təmin olunmayır. Onun fikrincə Azərbaycan ərazi bütövlüyünə tam nəzarət etmədiyindən keçmiş Dağlıq Qarabağ Muxtar Vilayəti adlanan ərazinin 72 faizində Ermənistan silahlı qüvvələri və Rusiya sülh məram, Rusiya sülh məramları qaldığından tam qələbədən danışmaq tezdir. İlham İsmayılova görə 10 noyabr razılaşmasında Azərbaycanın xeyrinə olan 3 bəndin yerinə yetirilməməsi xüsusi gərginlik yaradır. Birinci, Ermənistan silahlı qüvvələri ərazidən çıxarılmayıb. İkinci, Dağlıq Qarabağlı Azərbaycanlı qaçqınlarının BMT Ali Komissarlığının nəzarəti altında geri qaytarılması üçün heç bir şərait yaradılmır. Üçüncüsü, bölgənin daxili yolları təhlükəsizlik və işlək durumda deyil. İsmail hesab edir ki, ən böyük təhlükə Azərbaycanın Laçın dəhlizinə nəzarət edə bilməməsidir. Ən böyük təhlükə Laçın dəhlizinə nəzarət edə bilməməyimizdir. Məsələ ondadır ki, Azərbaycana bütün təhlükələr Laçın dəhlizindən gəlir. Ermənistan silahlı qüvvələrinin adamlarına mülki forma geyindirib bizim ərazimizə keçirdirlər. Bunu Amerikalı jurnalist də təsdiqlədi. Ermənistanın vəzifəli şəxsləri, ideoloqları bölgəyə qanunsuz səfərlər edib təbliğatlarını aparırlar. Düzdür, böyük məğlubiyyətə uğrayıblar, amma biz onların ideyalarına qarşı adekvat cavab verə bilmirik.